Yeni Azərbaycan Partiyası Sabunçu rayon təşkilatı və Sabunçu rayon icra hakimiyyətinin birgə təşkilatçılığı ilə Yeni Azərbaycan Partiyası 25 və 2017-ci il İslam Həmrəli il mövzusunda növbəti tədbir keçilib. Tədbirdə çıxış edən Yeni Azərbaycan Partiyası Sabunçu rayon təşkilatının sədri Mehriban Abbasquliyeva bildirib ki, keçirilən tədbir şərqşünas alim, pedagog, filologiya elmləri doktor, professor Aida İmanquliyevanın doğum gününə təsadüf edir. Tədbir iştirakçıları ilk öncə Aida İmanquliyevanın xatirəsini bir dəqiqəli sükutla yad etdi. Sonra çıxış edən rayon təşkilatının sədri Mehriban Abbasquliyeva bildirib ki, Yeni Azərbaycan Partiyasının 25 ilə yubileyi İslam Həmrəli ili ilə bir ilə təsadüf edir. Ölkə başçısı İlham Əliyev 2017-ci ilə Azərbaycanda İslam Həmrəli ili elan etməklə beynəlxalq aləmə onu da sübut etdi ki, xalqımız uzun əsrlər boyu tolerant mühitə malik olub. Məhz bu amil həm də belə qənaətə gəlməyə zəmin yaradır ki, dövlətimizdə yürüdülən siyasət bütün sahələri əhatə etməli yanaşı, bu sahəni də əhatə etməkdədir. Xüsusilə Yeni Azərbaycan Partiyasının 25-ci il dönümünün bu tarixlə üst-üstə düşməsi bizləri iki qat sevindirir. Həmrəli və birlik həm də vəhdət deməkdir. Sabunçu rayon icra hökuməti başçısının müavini Rəna Fərəcova Yeni Azərbaycan Partiyasının Azərbaycan xalqının həyatında mühüm rol oynayan xilaskar partiya olduğunu bildirib. Qeyd edib ki, hər bir partiya özü dövlətinin, xalqının inkişaf və tərəqqisinə öz tövbələrini verməkdə davam etməlidir. Qələbələr partiyası olan Yeni Azərbaycan Partiyasının təmsilçiləri olaraq Həmrəliyin tolerantlığı müqabilində ölkəmizə sabitliyimizin qorunmasında yorulmadan və əzmlə çalışmaqda davam edəcəyik. Tədbirdə Azərbaycan Milli Elmlər Akademiyası Fəlsəfə İnstitutunun direktoru, Yeni Azərbaycan Partiyasının üzvü professor İlham Əhmədzadə və digərləri çıxış edərək 2017-ci ilin ölkə prezidenti İlham Əliyev tərəfindən İslam Həmrəli ili elan olunduğunu söyləyib, onun regional və qlobal dünyəvi əhəmiyyətindən bəhs ediblər. Həmçinin çıxış edənlər Yeni Azərbaycan Partiyasının keçdiyi şərəfli 25 ili ilə bağlı danışaraq vurğulayıblar ki, xalqın partiyası olan Yeni Azərbaycan Partiyasının yaranması Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. Ümummilli lider Heydər Əliyevin hakimiyyətə gəlişi və Azərbaycana rəhbərlik etməsi partiyanın fəaliyyətini bir qədər də gücləndirdi. Vurğulanıb ki, Yeni Azərbaycan Partiyasının yaradılmasından ötən dövr ərzində zəngin inkişaf yolu keçdiyini və bugün ümummilli lider Heydər Əliyevin layiqli davamçısı Yeni Azərbaycan Partiyasının sədri ölkə prezidenti İlham Əliyevin yorulmaz və məqsədyönlü fəaliyyəti sayəsində ölkənin ictimai-siyasi həyatında nüfuzunu daha da artırıb. Cəbir Məmmədov, Rəfiq Hüseynova, Çaylar Əcəbli, Səs TV.